Aballar rayonunda isə bıçaqlama hadisəsi baş verib. Bara gələn müştəri ilə barın inzibatçısının sözlərinin bir-birinə xoş gəlməməsin sonunda qan tökülüb. Anar Qafarovun reportajı. Bu Qəpi Salbəyov telefon, Zəvaray şey, telefon. Onla nəsə, ondan zəng gəlirəm. Bu da şohuzuna gələn dinləyib, polisə götürün getdim olub. Paytaxtın Səbahat Ənizam küçəsində yerləşən parklardan birində yaranan dava sağlanmaya səbəb olub. Müştərək ismində baza gələn 19 yaşlı Evləxlar din sakini Ceyhun Şəfiyev, orada də inzibatçı müdir vəzifəsini icra edən Abil Mursuzovu mübahisə zəmnində bıçaqlayıb. Zədə çəkənin çoxdan tandığının deyən Ceyhun Şəfiyev bildirdi ki, hadisə pul səbəbindən baş verib. Hadisə günü Ceyhun Şəfiyev bir müddət əvvəl Abil Mursuzova verdiyi 20 manat pulu geri almaq istəsə də, qaçıb da borcunu qaytarmaqdan boyun qaçılıb və Ceyhunun baza daxil olmasına mane olub. Cəhvin də banket olduğu üçün Şəfiyev cəhməni solo ora buraxılmadığı zənnində zərsəchmiş yaxşı mübahisə yaradı və qeyd etdiyimiz faktı e, cəhətə təmir təra. Gömüran müdiri var idi. Müdir pul verəsi idi mə. Getdim ki, pulu stolun üstlə görəcək deyirəm də, onun qov çıxdı, çıxartdı məndən. Sünnə dəpsaq var idi, nə çıxarım, saxmışam, saxmışam. Aməldən qətiyyən peşman olmayan Ceyhun Şəfiyev cinayət istifadə etdikli bıçağı da istintaq təhlil edib. Onun barədəsində Səbayran polis hərəsində Cinayət Məcəlləsinə uyğun maddəsilə cinayətə başlanılıb. İstintaq davam edir.